Günün çox hissəsini kompüter və ya kağız arxasında oturaraq keçirən ofis işçilərinin xroniki yorğunluq, bel ağrıları və hipertoniyaya tutulma ehtimalı digər insanlara nisbətən daha yüksəkdir. Amerika Birləşmiş Ştatının Texas Universitetinin alimləri ofisdə işçilərin məhsuldarlığı və artan fəallığı üzrə 3 növ iş stansiyasının effektivliyini müqayisə edib. Məqalə müəllifləri işi əsasən oturaq vəziyyətdə olan böyük bir universitetin 61 əməkdaşının məlumatlarını təhlil edib. Tədqiqat iştirakçıları istifadə etdikləri iş sahəsinin növünə görə qruplara bölünüb. Tədqiqatçılar məhsuldarlığı ölçmək üçün ən azı 10 gün ərzində ofis kompüterlərinin istifadəsi haqqında məlumat toplamaq üçün xüsusi proqram təminatından istifadə edib. Məlum olub ki, vaxtaşırı və ya daimi olaraq ayaq üstə işləyən işçilər daha çox enerji sərf edir və özlərini daha yaxşı hiss edirlər. Bu deməkdir ki, ofis işinin bədənə mənfi təsirlərini alternativ iş yerlərinin köməyi ilə azalda bilərlər.